Azərbaycan Arıçılar Assosiasiyası BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı ilə birlikdə ölkədə arıçılıq turizminin yaradılması ilə bağlı layihə həyata keçirməyi planlaşdırır. Bu barədə assosiasiyanın sədri Bədrəddin Həsrətov məlumat verib. Onun sözlərinə görə, bu ilin yay aylarında reallaşdırılması nəzərdə tutulan layihəyə Avropa İttifaqı maliyyə dəstəyi vermək istəyir. Sədr arıçılıq turizminin mahiyyətini qeyd edərək bildirib ki, turistlərə bal və digər arıçılıq məhsullarının istehsalı prosesinə izləməyə şərait yaradılır.